Gəncədə şəhid ailələrinə və Qarabağ müharibəsi əlillərinə mənzil verilib. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi Gəncə şəhərində mənzil inşaat dövlət agentliyinin inşa etdirdiyi yaşayış kompleksindən alınmış 103 mənzili bu kateqoriyadan olan vətəndaşlara təqdim etdi. Tədbirdə iştirak edən Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev qeyd etdi ki, Gəncə şəhərində iki kateqoriyadan olan vətəndaşlarımıza dəstək tədbirləri göstəriləcək. Bunlardan biri döyüşlərdə şəhid və əlil olan Gəncə sakinləri ilə bağlı olacaq. Bununla bağlı müvafiq proqram hazırlanıb, hazırda onun yekun müzakirə mərhələsi davam edir. Növbəti günlərə də aktiv şəkildə təqdim etmə davam edəcəkdir və ilin sonuna 1500 mənzil və fərdi evin bu kateqoriyadan olan insanlarımıza təmin edilməsi üzərində iş aparacaq. Ümumilikdə mən qeyd eləmək istəyirəm ki, ölkə başçımızın ən çox diqqət verdiyi, ən böyük prioritet hesab etdiyi məsələ məhz Azərbaycan vətəndaşlarının rifah aldı. Onun dəfələrlə bəyanatlarında bunu bildirmişdi. Hər zamanda qeyd edirdi ki, Azərbaycan hökumətinin fəaliyyətində ana xətti Azərbaycan vətəndaşının, Azərbaycanda yaşayan insanların rifahı, sosial rifahı, onların deməli, şəraitinin yaxşılaşdırılması tutur. Və burada xüsusi hər zaman önəm məhz bizim döyüşçülərimizə, onların ailələrinə yönəlir. Həm şəhid ailələri, həm müharibə ailələri, həm də müharibə iştirakçıları dövlətin qayğısı ilə əhatə olunurlar. Gəncədə 103 şəhid ailəsi və Qarabağ müharibəsi əlili evlə təmin olundu. Evlər tam təmirli şəkildə öz sahiblərinə təhvil verildi. Xatırladım ki, bu ilin sonuna dək 1500 şəhid ailəsi və Qarabağ müharibəsi əlili evlə təmin olunmalı idi ki, bugün evlərin sahiblərinə təhvil verilməsi ilə də 1300-dən çox vətəndaş evlə təmin olundu. Hazırda icra olunan proqram 2014-cü il yanvarın 1-nə dək növbəyə duran şəhid ailələri və müharibə əlillərinin mənzil şəraitinin yaxşılaşdırılmasıdır. Necə ki, onlar bizə belə sevinci yaşadırlar. Allah onları da həmişə sevindirsin. Allahdan arzu eləyirəm ki, bizim prezidentimiz daim bizim başımızın üstündən əysi olmasın. Çox şükür Allaha ki, bugünkü günə ki, özümüzün artıq evimiz olur. Uşaqlarım da, həyat yoldaşım da, özüm də rahat girib çıxacaq, biləcək ki, özümüzündür. Ali Baş Komandan təmin eləyir, maşınla təmin eləyir, evlə təmin eləyir, hər şeylə təmin eləyir. Çox sağ olsun. Qeyd edək ki, ölkə üzrə artıq 9000-dən artıq mənzil və fərdi ev, eyni zamanda 7000-dən artıq avtomobil bu kateqoriyadan olan insanlara təqdim edilib.